Gantozya, Aha. yumuşak Çelebiyen travması. Gantozya, yumuşak toxumaların zədələnməsi. Amma heç bir bunun elə nə tər yazıblar, elə kağızda da qalıbdır. Anam, nədir deyən? Bir oğlunuz var. Vur tut gözümün ağ qarası bircə oğlum var. Oğlum da hal-hazırda ağrıyır. Ağrıyır, ürəyimdə parçalanır. Mənim oğlum nə tərdir? Mənim oğlum istəyir ki, gidi hərrinə, bir işin üstünə gedir. Qayıdır, gəlir, əsim əsim gedir. Gedir yorğanı çəkir başına. Çağırmasan, yalvarmasan gəlib yemək yemir, çörək yemir. Bərdə rayonu Mollalı kəndindən olan Vətən Müharibəsi qazisi Yusifov Hüseynin valideynləri tək övladlarının yaralanmasına baxmayaraq heç bir yardım edilmədiyini, qazinin tamamilə diqqətdən kənar qaldığını bildirirlər. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar, hər birinizdən bu videonu bəyənib, paylaşıb və rəy yazmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim qazi qardaşımızın problemini istimailəşdirmiş olursunuz. Əziz və dəyərli dostlar, əgər sizin də problemləriniz varsa, bizimlə əlaqə saxlayın. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə 050-210-27-35. Bu günləri daha bir qazi ailəsinin evindəyik, Bərdə rayonu Mollallar kəndində Hüseyn adlı qardaşımızın, bax, məncə əslində evin qapısı hər şey deyir, amma tək qapıdan da iş getmir. Qardaşımız əvvəlcə özünü təqdim elə. Yusuf Hüseyin Natiqov. Yusuf Hüseyin Natiqov. Telefon nömrə neçədir? 050-694-0144. 694-0144. 050 ilə. Harada yaralanmışsan? Şuşada Daşaltı. Şuşada Daşaltıda yaralanmışsan. Yaraların nədir bir dəqiqə hal-hazırda? Bu dəqiqə ayağımda keyləşmə gedib. Bir saat yeririm, ayağım keyir, yəni ağrı başlayır. Diaqnoz nədir ana? Diaqnozumun həkimlər yazıb ki, qantoziya, kəlləbeyin travması, qantoziya, yumşaq toxumaların zədələnməsi. Amma heç bir bunun elə nə tər yazıblar, elə kağızda da qalıbdır. Anam, nə tər deyən? Bir oğlunuz var. Vur tut, gözümün ağ qarası bircə oğlum var. Oğlum da hal-hazırda ağrıyır. Ağrıyır, ürəyimdə parçalanır. Mənim oğlum nə tərdir? Mənim oğlum istəyir ki, gidi hərrinə, bir işin üstünə gedir. Qayıdır, gəlir, əsim əsim gedir, gedir yorğanı çəkir başına, çağırmasan, yalvarmasan, gəlib yemək yemir, çörək yemir. Mən özüm dözə bilmirəm, bəlkə mən sabah yıxıldım, öldüm. Bə bu uşağın talihi nətər olacaq, yumuşaq toxumaların zədələnməsi nə deməkdir? Bunun gələcəyini, bu nə bilirsiniz ki, nətər zərər vurmayacaq, nətər olacaqdır. Bunu həkim özü yazıbdır, harada yazırıq, harada müraciət edirik, heç nədə alınmır, heç baxan da yoxdur. Anam, Bilir Rayın İcra Hakimiyyətindən, Bərdə Rayın İcra Əmək və Hanı Sosyal Müdafiəsi Nazirinə maraqlanan olub mu? Hər yeri yazmışıq. Milli Məclisdə yazmışdıq. Milli Məclisdən İcra Hakimiyyətinə məktub gəlmişdi. İcra nümayəndəsində muavini bizə məktub göndərdi. Dedi ki, siz də Əmək və Sosyal Nazirinə müraciət edin. Mən elə, özüm də ali təhsili döyüləm, bir şey döyüləm, oradan ora, nə tərəf? Bu icra nümayəndəsinə əgər üstünə məktub gəlirsə, elə buna deyilirdi, kim buna yanı köməkli elə də? Biz qalmışaq, bax bu vəziyyətdə, mən özüm də işləmirəm, aləm də işləmir, qardaş başına dönüm, biz nə tərəf? Malicəsini də elətdirəm. Malicəsini də elətdim elə, malicəsini nə tərəf? Bax bu danışmır, indi adam görəndə biraz iyiniz adı açılır. Qalan vaxtı qaşı, qabağı, əsəbi, dilxor. Bilmirəm ki, bax, bunu niyə bilədi? Qapanma deyəşət. Bilmirəm, bax, bunu niyə bilədi? Bəs mən ölürəm, canım çıxır. Vurtut bir uşağım getdi, bək, elə oldu. Bunu Allah götürər. Amansızlıq deyib bu. Mən hər gün ağlayıram. Allaha and olsun. Quran haqqı. Nəyə deyirsiniz, and için ki, hər gün ağlayıram. Biz, mənim gör kimi balam uşaqdır. Bunun geləcəyi nətər olacaq bu uşağın? Mən hər tərəfə yazıram. Niyə köməkli eləyən yoxdur? Niyə baxan yoxdur? Nə malicəsini elələr, nə bir dəstək olurlar, nə yardım elələr. Bəs bu Əmək və Hanı Sosyal Müdafiəsi Naziri Cənab Sahil Babayev barba bağırır ki, qazilərin ailəsində olub, kömək eləyirik, ay heyvanı ora bağladıq, sosial yardım ona verdik. Heç bir şey. Nə bilim, onu verdik, bunu verdik. Deməli, prezidentə müraciət eləyəndə, sağlamlığına görə müraciət eləyəndə gəldilər, evin şəklini çəkdilər. Mən də dedim ki, bunlar iki dəfə, üç dəfə gəlirsiniz, çəkib çıxıb gedirsiniz, bizə heç bir kömək olmur. Evin şəklini çəkirlər, işləyirsən, işləmirsən, hə, üçümüz də işləmirik, bunun torpaq payı yoxdur, bu vəziyyətdə deyirəm, uşağın yerdən qalmır, Sovet sədrinə də deyirəm, Tahir müəllimə də deyirəm, hər tərəfə deyir ki, bu uşaq əsas məni öldürən, belə məni pis günə qoyan bu uşağın özünə qapanmasıdır. Ay millət, bu uşaq niyə bu günə, niyə qapanır, bax, bu cavan uşağın bilmirsən ki, dərdi nədir? Malicəsini elətdirəmirsiniz. Malicəsi, xəstəxanada olanda deyirlər ki, buna malicə yoxdur, qantuz ya, indi bilmirəm, valla bu həkimlər elə deyibdir.
Bəs 50 veriblər mi? Xeyr, xeyr. Əskərlikdə də avtoqaziya düşüb, qolu hel olubdur, qolunda zədə qalıbdır. Özüm aparıb həkimə salmışam. Həkim deyib ki, qolunda sirr əzələsi, indi əzinib. Əvvəllər gedəndə, 2-ci Qarabağ savaşında? Yox, əskərlikdə olub. Əskərlikdən gəldi. Yenə də bu babatdaşan kimi bu könüllü getdi döyüş... hərbiyə. Bəli, bəli, döyüşə getdi. 2-ci Qarabağ savaşında belə olubdur. Belə olubdur, bəli. Yaralanıbdır, güllə dəyibdi, bu vəziyyət yumşaq toxumaları zədələnib. Nətər, bunun əgər iş qüvvəsi yoxdur, əyaq üstə gəzmək şərt deyil ki, buna bir parça çörəyə kim verəcək? Bu, gəsin pulu kimdən istəsin? Kiməsə demək olur mu, çörək ver? Bu cavan uşaq, gör nə qədər pis olur bu. Əziz və dəyərli dostlar, hər birinizdən bir daha videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Mənim gücüm heç nəyə çatmır demə. Ən azından videonu paylaşa bilərsən, bəyənə bilərsən, rəy yaza bilərsən. Çünki bu bizim qazi qardaşımızdır. Könüllü gedib, uşaqdır. Bunun nə yaşı var? 99 yaşı. Ermənidən torpağı alanlar məmurlardan, Sahil Baba evindən, icra bağçılarından, nə bilim, adi məmurlar haqqını ala bilmir. Bu bir yavırçılıqdır. Bu dəhşətdir. A qardaş, canı çıxmır ha. Sən qardaşın oğlunu gömrəyə rəis qoydu duranda bu oğlanlar canın qoyurdu. Niyə kömək eləmirsən? Niyə bu ailənin atanı, bax, baba bu vəziyyətdə, qazının atasının bu durumuna bax. Bu durumuna bax, baba cırıq şəbdinə bax. Gəlmişlər. Bax, qardaş, bu durumda olan qazının, nə olar bunun atasını o dost iş mərkəzə düzəltmirsən? Niyə düzəltmirsən? Niyə qazının anasını dost iş mərkəzə düzəltmirsən? Niyə o... Al bu qiyməti 500 manat olan 4000 manata sırdığın inəkdən bu ailəyə qıymırsan. Niyə bu qardaşın əlilliyini təyin eləmirsən? Niyə Səhiyyə Naziri təbib bunu müalicə eləmirsən? Niyə kömək eləmirsiniz? Ona görə ki, kasıb ailəyik. Bilirəm, mən bu sözümə görə siz məni həbs elətdirmək istəyirsiniz, məhkəmələrə verirsiniz, canımı alırsınız, qanımı alırsınız. Amma vicdanınız olsun, məni vurmaq asaddır. Kişilik odur ki, buna kömək eləyə. Eləyin də buna, niyə dəstək durmursunuz? Dədənizin cibindən pul istəyirəm. Sağ olsun ölkə prezidenti, cənab prezident. Hər cür fərmanlar verir. Əhalinin sosial vəziyyətinin yaxşılaşdırılması, yoxsulluğun aradan qaldırılması, yeni iş yerlərinin açılması. Niyə vermirsən bu anaya? Niyə vermirsən bu atıya? Kim üçün verirsiniz onları? Kimə yayırsınız? Kimə verirsiniz? Kimdən bölüşdürürsünüz? Mənim oğlum bəlkə də müharibəyə getməsiydi. Bugünkü günü mənim... Olardı. Çörəyin, mənim 50 yaşım var. Başına görüm. Onun da, bu da mənim 57 yaşda bulundur. Orta yaşda ayaqda qalır. Bu, əgər iş qüvvəsi olsaydı, mən indi uşağım bir parça çörəyin qazanıb gətirərdim. Mən niyə bütün günü dəli halına düşməliyim, başımı oynamalıdır. Həm uşağım gəlsin vuruşsun, həm qanın töysün, həm də mən durub... Baxımsızlıq olsun, hörmətsizlik olsun. Ay başına dönüm, mənə köməkliyə elə belə oldu. O onun üstünə yolluyur, bu bunun üstünə yolluyur. Haqsızlıqdır, vuraq özümüzü öldürək, qanımı, damarlarımı kəsim. Vallahi vicdansızlıqdır, vallahi Allahsızlıqdır, Allah haqqı. Yoxdur, donanışığımız yoxdur bizim. Bu kabinet məmurları nə vaxt otağından çıxıb gəlib, bax belə ailələrə baş çəkəcək. Gəlmişdilər, dedilər nazirlikdən gəlmişik, sosialdan gəlmişik. Hə, nə oldu? Qardaş başına dönüm, gəldi bir yekə kitabı açdı, bir qadın idi. Sovet sədri ilə gəldi, Tahir müəllimə gəldi. Dedim ki, bax o da işləmir, mən də işləmirəm, mənim uşağım vəziyyətləri. Hə, nə oldu, bəs nə oldu? Bütün günü yorğan çəkir başına, ay anam, ay bacım. Hə, yollayacaq sosial əmək nazirliyinə, oradan cavab gəlsə, biz sizə gəlib köməkliyə eləyəcəyik. Gəlməsə, və Salih baba evə keyfi qalxdı, gələ bilmədi. Gələ bilmədi, öləsən, dedi. Da, elə çıxır da qadan alıb, öləsən. Da, mən, o nə deməkdir? Əziz və dəyərli dostlar, hər birinizdən bir daha videonu bəyənib, rəy yazıb, paylaşmanızı xahiş edirəm. Mənim gücüm heç nəyə çatmır demə, ən azından bunu edə bilərsən. Çünki bu qazi qardaşını bizim hər birimizin uğrunda canı fəda etmiş. Bax, canını yaralamış bir aslandır. Bu ölkədə igidlərimiz getdi o boyda Ermənidən torpaq aldı. Azadın. Amma məmurlardan haqqlarını ala bilmirlər. Ən böyük bədbətçiliyimizdir. Sizlərdən bir daha videonu bəyənib, qazi qardaşımızın problemini istimaliləşməsi üçün köməkliyə etməyinizi xahiş edirəm. Gedim də hamısı kasıbın balaları. Valla kasıbın balalarıdır hamısı. Təsiri yox, savadı yox. Ay qardaş, başına dönün, belə haqsızlıq olmaz axı. Hara yazırsan cavab gəlir, amma kömüyün yox. Təşəkkür edirəm. Sağ olun.